Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Afaq Bəşir qızının ad günü olub. Axşam Nöqtəsi xəbər verir ki, Mədəniyyət Naziri Adil Kərimli aktrisaya təbrik göndərənlər arasında yer alıb. Afaq Bəşir qızı bununla bağlı paylaşım edərək, Mədəniyyət Nazirimiz çox hörmətli Adil Kərimliyə, mənə göstərdiyi xüsusi diqqət və qayğıya görə öz şəxsi adımdan təşəkkür edirəm sözlərini yazıb.